Mənim atam çox mənim üçün əziyyətlər çəkir. Hər işdə mənə kömək olur. Atasız olmaq çox bir şey, pis şeydir. Heç kimə hizmət edəmir. Oradan da zəhmətkeşdirlər. Bir sözümdür var. Mən bugün 18 yaşında doğulur. Anama da çox sağlığınayım ki, mən doğruyu görürüm. Bu sevin göz yaşlarıdır. Bəndənin bir sözü var, deyir, əgər şəhid olsam, deyir, vətən sağ olsun. O sözü də mən deyirəm, əgər ölsəm, vətən sağ olsun. Yaşasın.